şəhiddir. Buyur. Abi söz götürür. Ha. Veteran eşitsən mən. Nəyin ha? Ay veteran. Ha. Bir Şəxsə nə deyəsinə boyda millətlisinə dedi ha, deyə bilirsən. Sözü demsən axıra kimi. Ay veteran, bir də sən mənə WhatsApp-da şəxsdə yaz. Mən yazmıram. Mən WhatsApp zat mən şəxsdə mənə ehtiyac yoxdur. Sən demirsən qarşıdan veteranın üstünə. Veteranı qoyub. Mən özüm veteranam. Burada dinlə. Müharibədə iştirak eləmişəm. Heç onun heç nəyə qarşıda yox. Amma Allah özmən olsun eşitsən. Ay veteran. Veteran. Bir də üzr istəyirəm, hamınıza üzr istəyirəm. Mən sənə nəyi söydüm orada? Dedim söymə, ehtiyac yoxdur. Söyüş demədim ki sənə. Veteran bir dənə söz deyirəm də qulaq as mənə. Yox, sən göylə geçsən, qağacdan şəhiddən sən qağacdan şəhiddən. Dırnağı deyirsən, ha, dırnağı. Ay veteran. Veteran. Bir də gözlə, bir də. Qağacı şəhid, sən kimlərə görə gelmişsən? Veteran. Veteran. Bir söz deyim sənə. Şəxsdə bir sən olsan, mən yox. Qaçmaya sən olsan, sən də aydınlıq ver. Aydınlıq verirəm, mən şəxsdə yaz nömrəmi yazıram sənə. Yox, şirə dönməmsən orada, demirsən qağacı veteranlı mən üstünəm, dedi ha. Bəli, mən üstünəm. Şəxsdə yaz nömrəmi yazıram. Nəyin üstündür? Bunların hamısı qrupa sal. Yəqin döyüşüb də, yəqin döyüşüb. Eşitirsən, xeyr. Döyüşdürmüşəm. Yəqin döyüşüb, 222. Eşitirsən. Salam axşamınız xeyir olsun. Aha, döyüşüb, oradan başlayıb. Salam axşamınız xeyir olsun, gözəl insan. Veteran eşitsən mən qardaşım. Bir dənə sizə and verəm Allaha, bir dənə sakit durun, bir dənə söz deyim. Üzr istəyirəm, qapısı altında ölüm. Yaxşı olarım, dinləyin məni. Ay veteran. Buyur. Veteran, eşitirsən məni? Mənim qardaşım eşitsən, bir dəqiqə sən sakit olasın. Yox, durmuram, Mən az deyəməzdim. Sən veteranın, şəhidimizin, qazilərimizin ayağının şeyi var mı, toz o da ola bilməzsən. Veteranımızın, qazilərimizin ayağının şeyi var, toz o da ola bilməzsən. Siktir, vəbşə, hamını siktirin. Yarıb, sən ağzıva verirlər o veteranın yerlərə. Mən veteran, mən sən yazılsam indi. Sən özün kimi tırıqlarda ötürəcək. Ay qaqa, burada biraz mehriban olunuz da, nə olar ki? Yaxşımı? Zaman Mən yerimi də bilə. Eşitirsiniz məni. gözə sözüm xanım. Ay qaqaşım, eşitsən məni? Mən tanımırsınız, danışırsınız. Bir-biriniz mənim bir şəxsə yazın da. Aygün dinə tanıyaydı, Aygün. Hədə bir də şəxsə yazın da tanım. Səbəbdən söz Sən deyirsən. o pişilə demirsən axı sözü. Yox, şəxsə yazın, deyim, sizə kiməm. Eşitsən məni. Bəli. İçmişsən, özün üçün deyicən mahnıya qulaq as ki. Burada veteranın, şəhidin, qazın adını çəkməklə. Həlbəttə, qoş düzdür. Sən kimsən ki, mən sənə yazıram. Tanıysan, Sən kimsən ki, mən sənə Siktirən yazıram. bacındır. Xanım lazımdır, onun atsın günahı yoxdur. Siktirən sən bacındır. Hörmət elə gidən. Atın mənə bir şəxsə, deyim də sizə kim. Ayaqlarının tozu var ha, o da ola bilməzsən. Ay bilək, basın kimsən. Yaxşı Ay mı? xanım, onun atsın elə işin var. Ayıb deyək, o sənin özündən danışır. Sən cəmaat. Ay Emin, sən axırıncı takibə girən. Nə takip? Emin, Nə takip? Emin. Misafirdə sən axırıncı. Yox. Bu Emin kimdir? O talış şəxsəsindən danışan kimdir? Hanı? Emin sən? Ay sənə başqası deyirdi içmirsən, mən deməmişəm sənə. Yox, də. Emin sən bu axırıncı. Hə. Bir də o bizə siktir edeyim dəqiqə, gözlə. Ay mən sənə içmirsən deyən deməmişəm. Eşitsən? Sən demirəm. Atma heç kimi bulqa. Sən çıxardın mən. Çıxmışam mən, bağladım səhifəni. Bir dəqiqə Allah gözlə. baxsın, xeyir olsun. Ay Necəs Murat. gözəl. Salam Əşrəf sana. Bir dəqiqə gözlə. O veteran tapmında bir dənə mənə. O veteran attılar bloka. O veteran bloka attılar. Mən də atdılar, durduğum yerdə o bir səhifədə. Emin. Ay Emin. Bəli. Bəli şimdi. Bir də şəxsdə məni yaz, o veteran bir dənə gətir də mənə. Mən veterana sübut edeyim də mən kiməm. Bildim, Eşit, bildim. sən gözəl O insan. veteran blokun, sənin blokundadır. Sənin adresin attı bloka. Oğlum mən o çıxır. Bir də mən kömək edeyim də. Bir dənə gözəl söz deyəm, Sonra dostlar. səhifənin blokuna girin, orada var da çıxardı. Ha da bloka gir, orada var. Yazı orada veteran onu çıxardı. Bir dənə gözəl söz deyəm də, qardaş da. Buyurun. Eşit, buyuruz ki, nə olsun. Ay, bu içibsə,
eşitsəm mən. Gəlib iynəli, niyə iynəliyiz? Bayaqdan baxıram götürür, yazırlar, pis şeylər yazırlar xanıma. Xanım da əsəbləşir, söyür. Yox, o veteran var ha, veteran. Mən veterana dedim ki, mən sənə üstünəm. Bir dənə qulaq asın, veteran qazi yer gələndə elə hamıdan belə üstündür. Başa düşdünüz mən? Hayır, mənə üstün deyil. Sən nə qarırsan, nə əziyyətin olub sənin? Nə əziyyətin olub? Mənə şəxsə yaz deyim də, burada deyəmirəm 30 dəfəsində. Neyirəm sənəsən? Niyə siz? Bir dənə qulaq asın, aç ki, bir qulaq asın, bir dənə qulaq asın, söz verin. Sən nə qarırsan, sən neyinəmsən, sən nə işlə məşğul olmuşsan? Nə yaxşılığın? İndi bu aslı danışır, kim danışır bunu? Bırak qulaq asın, qazinin veteranı bura nə aidiyyatı var? Bir dənə qulaq asın, qazinin veteranı bura nə aidiyyatı var? Nəyə soxursunuz bu qazi veteranı ortaya? Sən danışan. Ay boz. Əlbəttə mənəm də. Xanımın deyəsən qardaşının bir şəhiddir, ha? Öpürəm səni. Kimdir onu deyən? Onu deyən mənəm Murad. Qardaşımız şəhiddir, Allah rəhmət eylesin. Allah cəmi Mənim şəhidlərimizə qardaşım milli qəhrəmandır. Allah bilir. Amma ki, yox. Amma bir dəqiqə də xanım. Yox, sən İndi söz ən azından şəhid olsa da, Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Burada da yəni ən azından kimsənin də indi sənin qardaşı şəhid olduğu kimi kimsənin də qardaşı, kimsənin də bacısı, kimsənin də yox. Siz ən azından indi veteran da olsa, yəni sizin də qardaşınız qazi olsa da, ən azından veteran qazidir. Bunlar da şəhiddir də. Yəni demək olar ki, şəhiddir də. O şəhidi gözdən görən o qazidir. Ən azından yəni təhqir eləməyə kimsə üstündən Mən eşitsən, eştirəm xanım, eştirəm. Başa düşürəm. Də üzrsən. Amma bir dənə sustum da mən dinlədim. 1, 2, 3, 4, 5, 6, 7. Səndən başqa 7 nəfər adam var. Mən o veterana dedim ki, veteran mənə şəxsdə yaz. Mənə veteran adından, qazi adından girib at oynatmayın. Mənim qardaşım şəhiddir, bəli. Bax, 5 adam var. Allah rəhmət eləsin. Cəmi şəhidlərimizə. Bəli. Mən indiyə qədər mənim qardaşım Sən bağlı özün şəhid bacısı kimi var da. Soy Ne deyil o mənim Mən də şəhid qardaşıyam. Mən də şəhid qardaşıyam. Allah köməyin olsun. Mən qabağında baş əyirəm. Diqqətlə qulaq as. Mən 92-ci ildə qardaşım şəhid olubdur. Mənim 3 yaşım var idi, 4 yaşım var idi. Ne qədər mənim qırmızı knişkamdan heç bir vaxt istifadə eləməmişəm. İndi mən canlıya girmişəm, işdən gəlmişəm, yorğunam, povuram mən, povuram. Mən canlıya girmişəm, girirlər giz-giz danışırlar. Mən həyatım boyu, bayaqlar bir qazi girdi, mən qaziyəm, ay falan. Deyim ki, qaqaş, qazi adından istifadə eləmə. Mənə nə qazi, nə veteran çatmır. Çünki biz, o xanım kimdir, xanım danışır burada deyəsən. Xanım var aramızda. Ay xanım, sənin qardaşın həmən o qazilərin, həmən o veteranların yanında şəhid oldu da. Sən niyə onları... Onlara hamısı mən qurban olum. Qulaq as. Onlara hamısı mən qurban olum. Bütün qazilərimizin... Qulaq as. Mən bütün qazilərimizin, bütün şəhidlərimizin. Kimsə. Bir kişi olaraq... Bir dənə üzr istəyirəm xanım, bir dənə bağışla məni. Bir dənə xahiş edirəm, məndən yaşda balacasan. Mən səndən söz deyim. Allah rəhmət eləsin sənin qardaşı. Mən dağlı balasıyam, eşitirsən? Mən Bakılı balası, dağlıyam. Allah köməyin olsun. Sən amma düz danışmırsan. Heç o şəhid bacısına layiq danışmırsan. Nə danışıq deyil. Nə hərəkət deyil. Nə də qazilərimizi Mən söyləm. İncimə ya məndən. Mən sənin bir bir şəhid bacısı kimi hörmət edirəm mən sənə. Amma ayıbdır sənin. Ay Bakılı, Adağlı balası. Sən bir sual verim. Bayaqda sən tanımda yoxsan. Mən də bayaqları veterana dedim ki, mənə şəxsdə yaz. Mən sənə yazım. Kiməm? Durur, söylür. Sögür deyəndə ki, o da veterandır, o da qazidir, onu da öz... Yazın çıxın mənim başıma, neyini veterandır? Bir dənə qardaşlar, söz deyim də, ay qardaş. Siz olmamışsınız, amma siz o veteran kimdirsə qardaşımız, onu təqdim edirsən. Sən yaraşmaz, sən şəhid basın, bir sözüm, sən veteransan, məsəl üçün, kimsə qazidir. Durub, biri ayağını itiribdir, biri qolunu itirib. Amma Azərbaycan Respublikası üçün itiribsə, onu əlində bayraq qaldıra bilməz.
Bir dənə qardaşım. Ay qardaşım, ay gözəl, ay insan. Necə qaldıra bilməz? Bu insanlar canın qoyub, siz başa düşürsünüz, amma siz onları təhqir edirsiniz. Sən deyirsən ki, mən onlardan üstünəm. Ay xanım, qulaq as, sən nətərsən qazidən, veterandan üstün ola bilərsən. Bir də mən deyə bilərsən sən onu. Veteran qolunu hansıza sulqon var ki, sən onlardan üstünsən. Başa Deyirsən sən onlarsan. Sual verdi, qoy cavab verdim, imkan ver cavab verim. Hə, deyil. Veteran gözünü itirə bilər, qulağını itirə bilər, burnunu itirə bilər. Veteran itirənmir, qazi itirə bilir qolun gözün. Fərqi yoxdur. Qoy desin qardaş bir dənə. İmkan verin də, hamımız kişisiz, mən qadınam. Mən isə Sənə qadınlıqla hörmət elə düzgün danış, hə? Mən fərqi yoxdur, mənə hörmət eləyənə hörmət elə, mən qazi veteran çatmır. Mənə hörmət eləyənə hörmət eləyirəm. Mənim qorxacağım olsaydı... Qısa lakanik danışqıyla sənə də hörmətlə dinləyəkdə biz. Necə çatmırsan? Bir dənə gözəl xanım danışsın. Məsələn, Abzalovkandır. Deyil, mənim Abzalovkamda göstəri kimi xanım. Bəli. Bir dənə xanım, bir dənə gözəl xanım. Bir dənə üzr istəyirəm. Mənim, qulaq as, mənim sizdən qorxacağım olsaydı, TikTok'u söndürərdim canlını. Padurqam yanımdaydı. Mən deyir ki, canlını söndürürüm, söndürməyəcəm. Niyə söndürürüm ki? Veterandır, qazidə Allah köməkləri olsun. Amma sonuçda hər bir mən qadın olaraq sən üçün göstərsən canlıda çıx olaraq. Mən qadın olaraq bu günləri mənə 2026-cı il desələr ki, vətən uğruna döyüşmək lazımdırsa, vətənim üçün onu gedərəm. Nə yaltaqlığım yoxdur, nə bir şey yoxdur. Amma mən veteranam, mənə polis adı çəkənin qabağına çıxıram. Mənim üçün fərqi yoxdur. Bir dənə gözəl. Sən keyflisən özə. Bir ədəblə, ərkanla otur günah, bir ədəb ərkanla danış günah, tərbiyə ilə danış günah. Sən xanımsan, şəhid bacısan. Sən şəhid bacısan. Bir də mənə qulaq asa kişi qızı, mənim əsəblərini oynama günah. Mən sən qısa lakanı söyləyim. Yəni sən özünə hörmət eləməyən bir insansan, sən oturmuşsan orada şəhidlərdən, nə bilim, qazilərdən, veteranlardan. Ayıb deyir sənsin. Danışmasan, məsələn, hörmətlə danışmayacağım. Hayır, mən sənə söyləyirəm, təqqirləmirəm. Sadəcə siz də özünüzə hörmət eləyin. Qoy bizim orada olan yoldaşlar, qardaşlar, qazilər, veteranlar, qoy sizinlə suallarda cavab versinlər. Mən qazilərin, veteranların yerinə narahat olma. Şəhidin ruhunu layiqdir. Üzrə nəyə şəhidin batçı olur? Qardaş, Allah bir işlə məşğul ol da sən. bir dənə gözəl söz deyirəm. Xanım qız. Sən? Bir də eşitcəm mən gözəl insan Üzr istəyirəm. Hamınıza üzr istəyirəm. Hamınıza. Bütün qazilərdən üzr istəyirəm. Başınıza dönürəm. Bir dənə söz deyirəm sizə. Mənim şəxsi profilimdir. Mənim səhifəmdə hər şey var. Bir dənə artfəski danışanda çaqqallara bizə nə deyirəm? Çaqqallar gelin meşədə yürüyün. Mən ay içkisə, ay piyasa, anovu satıram, bacıvu satıram, hə? Mənə nə psikozlar gəlirsən? Mən şükür olar, nə qazini söymədim, nə veteranı söymədim. Mənə kimsə qazi veteranla adından üstümə bref eləyənlərə dedim ki, mənə heç kim bref eləyə bilməz, sizdən üstünəm. Yenə deyirəm, sizdən üstünəm mən. Ay qardaşlar, qısa konkret bu xanım deyir ki, mənim qardaşım şəhiddir, mənə qazi veteran nə bilim kim çatmır. Yox, çatmır demirəm. Ay, mən nə deyirsən ay xanım, qadınlarım, iki söz və iki söz sən deyirsən. Hamısını, qolunu itirənin, başını itirənin, gözünü itirənin, hamısını qadasına alaram. Allah mənim ömrümdən kəsin. Amma TikTokda deyirsən ki, mənə çatmır qazi veteran, mənim qardaşım şəhiddir. Allah mənim ömrümdən kəsib, tövbə deyirəm. Qardaş, biz də şəhid ailəsiyik, o nə deməkdir? Mən də qardaşımı itirmişəm, o nə deməkdir? Bir dənə gözəl. Bu xanım iki tərəfli danışır, o tərəf deyir, xanım heç bir-birinə nə danışır? Bir-birinə danışır. Mən deyirəm ki, ay xanım, sən deyirsən ki, mən şəhid... Ay xanım, sən deyirsən ki, mən şəhid bacısıyam, qazi veterandan üstünəm. Siz orada istəyirsiniz, mənə bəyəxlər bir dənə veteran var idi, bir dənə qulansında. Mənə bəyəxlər bir dənə veteran var. Buradaydı, baxırdıq, biz də baxırdıq. Bir dənə xanım, bir dənə söz deyir. O veteran addan gələn var, bir dənə üzr istəyirəm, qurban olun, bir dənə dinləyin məni. Mənə veteran, hörmətim var.